Türkiyədə 4 gün küçəyə çıxmaq qadağan edilib. Koronavirus pandemiyası ilə əlaqədar 16, 17, 18, 19 may tarixlərində küçəyə çıxmaq qadağan edilib. Azərbaycan da insanların çölə çıxmasına bir neçə günlük qadağa qoya bilərmi? Bununla bağlı son xəbər AZƏ əla danışan deputat Aydın Mirzəzadə bildirib ki, Hər bir ölkə koronavirusun yayılma sürətinə görə qərarlar qəbul edir. Türkiyə böyük ölkədir. Oraya gediş-gəliş həddindən artıq çoxdur. Ona görə də yolxanların sayı kifayət qədərdir. Türkiyənin belə bir addım atmasının koronavirusun ölkə ərazisində qarşısını almaq məqsədi daşıyır. Azərbaycanda da koronavirusa yolxanların sayı Çox halsa bu cür addım atla bilər. Hazırda Azərbaycan koronavirusa yolxanlar və ölənlərin sayına görə öndədədir. Bugünkü məhdudiyyətlər elektron icazə üsulu və müəyyən bölgələrin karantində saxlanılması günün tələblərinə cavab verir. Əgər Bakı, Sumqayıt, Abşeron və Lənkəranda kəskin artım müşahidə olunarsa, Azərbaycanda da bu tətbiq edilə bilər. Vaxtaşırı aparativ qərarçı mövcud vəziyyətlə bağlı məlumat verir. Hər şey insanların sosial davranışlarından asılıdır. Maska taxılsa, sosial məsafə qorunsa, ehtiyac olmadıqca evdən çölə çıxılmasa, hesab edirəm ki, bunu etməyə ehtiyac qalmayacaq.